Zəngilan havalimanı əvvəla Qarabağın mühüm nəqliyyat qovşağına çevrilməsini şərtləndirən mühüm amillərdəndir. İkincisi, bu havalimanı Zəngəzur dəhlizinin hava nəqliyyatı infrastrukturu ilə gücləndirilməsi baxımından strateji əhəmiyyət kəsb edir. Füzuli havalimanından sonra işğaldan azad olunan ərazilərdə növbəti beynəlxalq statuslu aeroport tikilməkdədir. Burada görülən işlərin sürəti onu deməyə əsas verir ki, Zəngilan ən yaxın zamanda beynəlxalq nəqliyyat logistika adına çevriləcək. Havalimanının uçuş enmə zolağı 3 kilometrə bərabərdir və bütün növ təyyarələri, o cümlədən ağır yük təyyarələrini qəbul etməyə qadırdır. İyulda hava hərəkəti qülləsinin, avqustun sonunda isə terminal binasında tikinti işlərinin tamamlanması planlaşdırılır.